Ermənilərin xüsusilə zərər vurduğu abidələr arasında İslam dövrü abidələri, məscidlər, qəbirsanlıqlar, türbələr və karvansaralar çoxluq təşkil edir. Dərələyəz ərazisində Səlim aşırımında 1329-cu ildə Elxanilər hökmdarı Əbu Seyid Bahadur tərəfindən inşa edilmiş Səlim karvansarası da erməni vandalizminə məruz qalıb. Karvansaranın arxa hissəsindən dağıdılıb, yəni orada patlayıcı maddə ilə dağıdılıbdır 1890-cı illərdə. Çünki bilirsiniz ki, 1890-cı illərdə erməni separatizmi və millətçiləri baş qaldırmışdı Ermənistanda. O dövrdə azərbaycanlıların etnik təmizləməyə məruz qalması və azərbaycanlıların Ermənistandan qovulması prosesi gedirdi. Hündürlüyü 1 metr 80 santimetr, eni 1 metr 30 santimetr olan abidənin giriş qapısı isə dövrümüzə salamat çata bilib. Anadolu'dan Çinə qədər ticarət yolunun üzərində inşa edilmiş bu tarixi abidə yenidən təmir edilə bilər. Bu isə indi böyük bir regionu birləşdirəcək Zəngəzur dəhlizinin açılması ilə mümkündür. Kərvansaranın giriş qapısı və üst deyim ki, hissəsinin böyük bir hissəsi hələ ki salamatdır, amma kərvansara tam istifadəsiz vəziyyətə gətirilibdir. Faktik olaraq, yəni əgər biz bu ərazilərdə deyək ki, öz yenidən dəhliz, yəni Zəngəzur dəhlizi bərpa olunarsa, böyük məmnuniyyətlə Səlim karvansarasının bərpası meydana gələcək. Tarixçi bildirib ki, onlar abidənin ən son vəziyyəti ilə bağlı məlumatlara sahib olmaq üçün UNESCO-ya müraciət ediblər. Elvin Tarverdiyev, Nicat Akverdiyev, Xəzər Xəbər.